Azərbaycan Respublikasının İpoteka və Kredit Zəmanət Fondunun nizamnamə kapitalı artırıldı. Xəzər Xəbər xəbər verir ki, bu prezident İlham Əliyevin fərmanı ilə Azərbaycan Respublikasının İpoteka və Kredit Zəmanət Fondunun nizamnaməsinə edilən dəyişikliklər təsdiq olub. Dəyişikliyə əsasən fondun nizamnamə kapitalı 798 milyon manattan 893 milyon manata yüksəldilib. Haş edirik, xəbərə keçməzdən öncə kanala abunə olub like etməyi unutmarısınız. Rusiyanın yeni ilhaq etdiyi Ukraynanın 4 bölgəsində hərbi vəziyyət reyon edildi. Unikal xəbər verir ki, bu barədə Rusiya prezidenti Vladimir Putin Təhlükəsizlik Şurasının iclasında bildirib. O bununla bağlı Dırnaqarası Donetsk və Dırnaqarası Loqans xalq respublikalarında, həmçinin Xerson və Zaporojye vilayətlərində Hərbi vəziyyətin tətbiqi haqqında fərman müzakirətdiyini qeyd edib. Xahiş edirik, xəbərə keçməzdən öncə kanala abunə olub like etməyi unutmamalısınız. Tələbə kreditləri sosial kreditlərdir. Tələbələr isə bu krediti götürməyə çəkinirlər. Xəzər Xəbər xəbər verdi ki, bunu Elm və Təhsil Nazirinin Aparat Rəhbərinin müavini Yaqub Biryev Milli Məclisin Elm və Təhsil Komitəsinin iclasında təhsil haqqında qanunun dəyişikliyi müzakirəsiz zamanı deyib. Yakup Riyev kreditlərə görə faiz tutulmadığını xatırladı. Başa düşmürlər ki, bu sosial kreditlərdir. Buna görə faiz tutulmur. Hətta bəlkə dövlət başçısı bunu nə vaxtsa bağışlayacaq. Bu ödənişi tələb etməyəcək. Xahiş edirik, xəbəri keçməzdən öncə kanala abunə olub like etməyi unutmayasınız. Bəzi müəllimlər müxtəlif bəhanələrlə səssizlikləri və konsisiyadan imtina edirlər. Müəllim vakansiya seçimi edəndə Ağdamda yaşasa da Oğuzdakı məktəbdəki boş yeri seçir. Lakin işə qəbul olduqdan sonra yolun uzaqlığını və ya başqa bəhanələr gətirərək qərardan imtina edir. Redaktor az xəbər verir ki, bunu Milli Məclisin Elm və Təhsil Komitəsinin sədri Rəfət Əliyev təhsil haqqında qanuna təklif edilən dəyişiklik layihəsini müzakirə etmə zamanı deyib. Bu da həm məktəbə ziyandır, həm də Oğuzdakı işləmək istəyən digər müəllimlərin haqqına girmiş olur. Bu sahədə çoxlu maarifləndirici işlər aparılmalıdır. Dövlət qulluğuna sənəd verilənlərdə də eyni hal təkrarlanır, deputat bildirib. Əmək şəraitinin ağır və zərərliyiyə görə müəllimlərin əmək haqqına əlavələr olunur. Həmin əlavələri təqdim edirik. Xəzər dənizində yerləşən obyektlərdə çalışan işçilərin vəzifə maaşlarına sahillə əlaqə şəraitindən əsl olaraq sahillə quru yol əlaqəsi olduqda bir müəllim stavkasının 40 faizi quru yol əlaqəsi olmadıqda və sahildən 0.5 kilometrə qədər bir müəllim stavkasının 50%, 0.5-70 kilometrə qədər bir müəllim stavkasının 65%, 70 kilometrdən çox bir müəllim stavkasının 75%. Xüsusuz torpaq ərazilərində daimi içməli su mənbəyindən uzaqda yerləşən müəssisə idarə təşkilatlarda 20-40 kilometr ümmi dərs yükünün 20%, 40 kilometrdən çox ümmi dərs yükünün 40% dəniz səviyyəsindən hündürlükdə yerləşməsinə görə miniküyü 1500 metr, ümumi dərs yükünün 10% 1500-2000 metr, ümumi dərs yükünün 20% 2000 metrdən yuxarı, ümumi dərs yükünün 30%. Xahiş edirik, xəbərə keçməzdən öncə kanala abunə olub like etməyi unutmayasınız. Xəbər verdiyimiz kimi xərçəklə mübarizə aparan əməkdar artist Aygün bəylər müalicəsi üçün Türkiyəyə yollanıb. InfoAz vəsəx xəbər verir ki, Bizim medianın əməkdaşı onunla əlaqə saxlayaraq vəziyyəti ilə maraqlandı. Telefonu Ağ Günbəylərin köməkçisi götürür və müəllimin səhhətinin yaxşı olduğunu deyib. Oktyobrun 9-unda Türkiyəyə getdik. Ağyo xanımın xəstəliyi ilə bağlı 2 gün müxtəlif müayinələrdən keçdi. Şükürlər olsun ki, çox yaxşı xəbərlər aldıq. Oktyobrun 12-sində vətənə qayıtdıq. Bir neçə günə verilişin birinə çıxıb səhhəti ilə bağlı geniş açıqlama verəcək. Bir sözlə indi Aygün xanımın vəziyyəti yaxşıdır. Mən təklif etmişdim ki, Azərbaycan Xalq Cümhuriyyətinin 100 illiyində hər bir şəxsə 100 manat verək. Fəzərxəbər.az xəbər verir ki, bunu Milli Məclisin ötən gün keçirilən iclasında deputat təəkkürmə deyib. Deputat bildirib ki, neft fondunda kifayət qədər pul var. Azərbaycanda 2021-ci ildə 112 min uşaq doğulub. Onlara hesab açılsın və onların hesabına 2000 dollar pul keçirilsin. Neft-qazla zəngin olan bir sıra dövlətlərdə bu rəqəm on minlərlə dollardır. Bizdə isə bu rəqəm cəmi 224 milyon edir. Bu da neft fondunda olan vəsaitlərin yarı faizindən daşarıdır. Azərbaycanda əhalinin kommunal ödənişləri həyata keçirilməsində müəyyən problemlər var. Azərbaycanda 2 milyon 200 minə yaxın ailə var. Təklif edirəm ki, hər bir ailənin hesabına 200 dollar ekvivalentində pul qoyulsun. Bu da onlara kommunal ödənişləri ödəməyinə kömək etsin. Hesab edirəm ki, bu neft fondu üçün böyük məbləğ olmaz. Finlandiyada ali təhsil pulsuzdur. Təklif edirəm ki, bütün dövlət ali məktəblərində təhsil pulsuz olsun. Azərbaycan öz vətəndaşlarına təhsili pulsuz versin. Milli Məclisdə mikro, kiçik və orta sahibkarlığın inkişafı haqqında qanun layihəsi ikinci oxunuşda təsdiq edildi. Qanun layihəsi parlamentin oktyobrun 18-də keçirilən plenar iclasının gündəliyinə daxil edildi. Qanun 5 fəsil 15 maddədən ibarətdir. Qanun hazırlamasında beynəlxalq təcrübədən istifadə olunub. Burada məqsəd əlverişli ekosistemin yaradılması, investisiya və innovasiyaların stimullaşdırılması, bazarlara çıxışa dəstək, ümumi daxili məhsulda məşğulluğun qeyri neft sektorunda KOB-ların payının daha da artırılmasına ibarətdir. Qanun qanunun əsas istiqamətləri KOB-lara yerində xidmət, optimal vergi siyasəti, prosedurların daha da sadələşdirilməsi, bilik və bacarıqların artırılması Malyerə sulardan çıxışın asanlaşdırılmasıdır. Layihə əsasən mikro kiçik və orta sahibkarlığın inkişaf sayəsində fəaliyyətin əlaqələndirilməsi məqsədi ilə müvafiq icra hakimət orqanının müəyyən etdiyi qurum tərəfindən səlahiyyətli qurumun yanında daimi fəaliyyət göstərən koordinasiya qrupunun yaradılması nəzərdə tutulub. Bununla yanaşı səlahiyyətli qurum sahibkarlıq subyektləri haqqında müvafiq məlumatların daxil edildiyi mikro kiçik və orta sahibkarlığ subyektlərinin vahid restrini yaradır. Vahid restrin aparılması qaydası Əmə reestrə daxil edilməli olan məlumatların siyasəti mikro, kiçik və orta sahibkarluq subyektlərinin vahid reestrə haqqında əsasnamə ilə müəyyən edilir. Əmək şəraitinin ağır və zərərliyiyə görə müəllimlərin əmək haqqına əlavələr olur. Həm nə əlavələri təqdim edirik. Xəzər dənizində yerləşən obyektlərdə çalışan işçilərin vəzifə maaşlarına sahil ilə əlaqə şəraitindən əsl olaraq sahillə quru yol əlaqəsi olduqda bir müəllim stavkasının 40 faizi quru yol əlaqəsi olmadıqda və sahildən 0.5 kilometrə qədər bir müəllim stavkasının 50% 0.5 70 kilometrə qədər, bir müəllim stavkasının 65% 70 kilometrdən çox, bir müəllim stavkasının 75% xüsussuz torpaq ərazilərində daimi içməli su mənbəyindən uzaqda yerləşən müəssisə idarə təşkilatlarda 20-40 kilometr, ümmi dərs yükünün 20%, 40 kilometrdən çox, ümmi dərs yükünün 40%, dəniz səviyyəsindən hündürlükdə yerləşməsinə görə 1200-1500 metr Ümumi dərs yükünün 10% 1500-2000 metr, ümumi dərs yükünün 20% 2000 metrdən yuxarı, ümumi dərs yükünün 30%. -i. Azərbaycanda güzəşli pensiyaların tətbiq ediləcəyi barədə fikirlər səsləndirilir. Bununla bağlı məsələyə münasibət bildirən Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinin müavini Anar Əliyev bildirib ki, güzəşli pensiyalarla bağlı qanunvericilik təşəbbüsü yoxdur. Nazir müavini qeyd edib ki, Azərbaycan Nazirliyi daxilində gücləşdirilmiş pensiyalarla bağlı müəyyən araşdırmalar aparılır. vend.az biznes və maliyyə xəbərləri portalı Trendestdən xəbər verir ki, Milli Məclisin Əmək və Sosial Siyasət Komitəsinin sədri Musa Quliyev bildirib ki, hazırda bu istiqamətdə konkret olaraq qanunvericiliyə hansısa düzəlişlər edilməsi nəzərdə tutulmur. Bizə də müəyyən müraciətlər daxil olur. Kimisi deyir, pensiya yaşını azaltmaq lazımdır, kimisi deyir, pensiya kapitalını azaltmaq lazımdır. Kimisi deyir, güzəşil şərtlərlə tens pensiyaya çıxma imkanı vermək lazımdır. Kimisi deyir, vəfat edən şəxsin pensiya kapitalı digər ailə üzvlərinə də verilməlidir. Belə fikirlər var. Ancaq bunların heç birinin qanunvericilik bazasında təsbiti yoxdur. Azərbaycan da artıq 15 ilə yaxındır ki, pensiya islahatları gedir və müəyyən nəticələr əldə olunub. Pensiyaların təyinatı elektronlaşdırılıb. Pensiyaya çıxan zaman vətəndaşdan demək olar ki, heç bir sənəd tələb olunmur. Ancaq qarşıda hansı perspektivlər durur? Bu nöqtədə dayanmalıyıqmı? Yeni silahatlar kesilməliikmi? Pensiya çatanlığı daha da yumşaldılmalıdırmı? Və sər məsələlər var. Xüsusi pensiya fondlarının yaradılması ilə bağlı söhbətlər gedir. Yəni bütün bunları nəzərə alaraq biz düşündük ki, Milli Məclisin e, sessiyası ərzində Dövlət Sosial Müdafiə Fondu ilə birlikdə dinləmə keçirərək və deputatları maraqlandıran sualları araşdıraq və əgər lazım gələrsə qanunvericiliyə də dəyişikliklər edək. Ancaq bu gün konkret olaraq ortada bir sənət yoxdur deyə komite sədri vurğulayıb. Prezident İlham Əliyevin 18 iyun 2022-ci il tarixli fərmanı Dövlət İcbarlı Şəxsi Sığorta Sahəsində Sığortalananların Rifahının Yaxşılaşdırılması və Daha Etibarlı Sosial Müdafiəsinin Təmin Olmasına xidmət edir. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyindən verilən xəbərə görə, Dövlət Başçısının 2022-ci il may ayında imzaladığı fərmanla Dövlət İcbarlı Şəxsi Sığorta Sahəsində səlahiyyətlər 2022-ci il yanvarın 1-dən Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə həvalə edilib. Həmin vaxta qədər dövlət icbari şəxsi sığorta üzrə sığorta hadisələrinə görə ödənişin verilməsi isə Dövlət Sığorta Kommersiya Şirkətinin öhdəliyi kimi məna olmuşdu. Yeni fərmanla bu sahədə dəyişiklik edildi. Belə ki, fərmanla dövlət icbari şəxsi sığorta olunanla bağlı sığorta hadisəsinin baş verdiyini təsdiq edən sənədin tarixi 2021-ci ilin yanvar 1-inədək olan dövrə aid olduqda sığorta ödənişini Dövlət Sığorta Kommersiya Şirkəti həyata keçirəcək. Sığorta hadisəsinin baş verdiyi təsdiq edən sənədin tarixi 2021-ci ilin 1 yanvardan sonraya aid olduqda isə sığorta danışını Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabelindəki Dövlət Sosial Müdafiə Fondu verəcək. Bu da dövlət məcburi şəxsi sığorta sayəsində idarəetmənin səmərəliliyinin artılması istiqamətində növbəti mühüm addım olmaqla sığorta olanların maraqlarının dolğun təminatına vətəndaş məmnunluğuna nail olmasına imkan yaradır. Dövlət məcburi şəxsi sığorta sayəsində səlahiyyətlər Bütün əvvəllər nazirliyə həvalə edildikdən sonra bu sahədə köklü islahatlar aparılır. İslahatlar həmin sahədə müasir, optimal və çevik idarəçiliyin, uçot sisteminin qurulması, inzibacılığın təkmilləşdirilməsi, idarəçilik və xidmətlərin elektron infrastrukturunun yaradılması, sığorta dairişlərinin elektron qaydada, şəffaf və operativ təyinatı mexanizminin formalaşdırılması və sər kimi istiqamətləri əhatə edir. Eyni zamanda sığorta ehtiyatlarının effektiv idarə olunması və bu istiqamətdən əldə olunan gəlirlərin şəhid ailələrinin və müharibə əlillərinin sosial müdafiəsi tədbirlərinə yönəldilməsi islahatlarının prioritetlərindən biridir. Əmək şəraitinin ağır və zərərliyiyə görə müəllimlərin əmək haqqına əlavələr olur. Həm nə əlavələri təqdim edirik. Xəzər dənizində yerləşən obyektlərdə çalışan işçilərin vəzifə maaşlarına sahillə əlaqə şəraitindən əsl olaraq sahillə quru yol əlaqəsi olduqda bir müəllim stavkasının 40 faizi quru yol əlaqəsi olmadıqda və sahildən 0.5 kilometrə qədər bir müəllim stavkasının 50%, 0.5-70 kilometrə qədər bir müəllim stavkasının 65%, 70 kilometrdən çox bir müəllim stavkasının 75%. Xüsusuz torpaq ərazilərində daimi içməli su mənbəyindən uzaqda yerləşən müəssisə idarə təşkilatlarda 20-40 kilometr ümmi dərs yükünün 20%, 40 kilometrdən çox ümmi dərs yükünün 40%, dəniz səviyyəsindən hündürlükdə yerləşməsinə görə mini kursum 500 metr, ümumi dərs yükünün 10%-i 1500-2000 metr, ümumi dərs yükünün 20%-i 2000 metrdən yuxarı, ümumi dərs yükünün 30%-i